Sentyabrın 16-sında axşam saat 22:00 radələrində Bülbül prospekti 1-5 ünvanında 14 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin avtobusunun yanması ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mais Ağayev APA'nın hadisə yerində olan əməkdaşına verdiyi açıqlamasında bildirib. Bakı Nəqliyyat Agentliyinin sözcüsü qeyd edib ki, avtobusda kiçik texniki nasazlıq yaranıb və mobil texniki xidmət qrupunun müdaxiləsi ilə nasazlıq qısa vaxt aradan qaldırılıb, avtobus depoya yola salınıb.